Az kardeşler, bir dənə bilənçik super inəydi. Erkək altında 2 gündür doğub. Yəni bir dəqiqə hal-hazırda 8 litr blam ağız verir, blama verir. Sütə çıxanda 15-16 litr sütü olur. Sağına rahat, sakit, fağır maldır. Erkək altında angus danası var. İstəyən real adam gəlib sağsın, götürsün, aparsın. Heç bir problemi yoxdur. Danası da bax altında əmib, motal kimi. Angus danadır. Dünən axşam cağda oğulub. Sütə çıxanda 15-16 litr süt olur. Qiyməti də 2650-yə deyirəm. Alan olsa münasib eləyərik. Razılaşarıq.